Qafqaz Müsəlmanları İdarəsi 20 yanvar faciəsinin 31-ci il dönümü ilə bağlı video konferans keçirib. Tədbirdən əvvəl Qurani Kərimdən ayələr oxunub. Dini qurumlarla iş üzrə Dövlət Komitəsinin sədri Mübariz Qurbanlı çıxış edərək deyib ki, bugünkü gənclik o hadisələr barədə kitablardan, filmlərdən öyrənir. Bu təcavüzü həyata keçirən Sovet rəhbərliyinin bir məqsədi var idi. Azərbaycanda xalqın öz ərazi bütövlüyü, suverenliyi uğrunda apardığı mübarizənin qarşısını almaq və özlərinin mənhus planlarını, yəni Azərbaycanın ayrılmaz tərkib hissəsi olan Dağlıq Qarabağın Ermənistana verilməsi siyasətini nəyin bahasına olursa olsun həyata keçirmək. Azərbaycan xalqını mənəvi cəhətdən əzmək, sındırmaq siyasəti də ortadaydı. Amma Azərbaycan xalqını sındırmaq mümkün olmadı. Komitə sədrinin sözlərinə görə 20 yanvardan sonra Azərbaycandakı xalq hərəkatı Milli Azadlıq Hərəkatına çevrildi. Daha sonra çıxış edən Qafqaz Müsəlmanlar İdarəsinin sədri Şeyxul İslam Allahşükür Paşazadə bildirib ki, vətən müharibəsinin şəhidləri 20 yanvar şəhidlərinin uca mənəviyyat yolunun davamçılarıdır. Qarabağ zəfəri uca Allahın lütfi ilə Müzəffər Ali Baş Komandan İlham Əliyevin güclü siyasi iradəsinin qəhrəman Azərbaycan ordusunun şücaətinin və sarsılmaz xalq-dövlət birliyinin parlaq nəticəsidir. Azərbaycan xalqının bütün zümrələri etnik və dini mənsubiyyətindən asılı olmayaraq vətəndaşlarımız, dövlət rəhbəri, Ali Başkomandan ətrafında birləşib, Azərbaycanın dəmir yumruğuna çevrilib, işğalçının üzərinə zərbə endirdilər. Dövlət rəhbərimiz hər birimiz üçün əziz müqəddəs məkan olan Şuşada din xadimlərinin Azərbaycandakı bütün dini konfessiyaların bu müzəffər gücün yaranmasında rolunu yüksək qiymətləndirdi. Şeyxülislam həmçinin qeyd edib ki, Azərbaycan dindarları və din xadimləri fəxr edirlər ki, cəmiyyətimizin bütün zümrələri kimi vətən müharibəsinin ön və arxa cəbhələrində fəal şəkildə öz vətəndaşlıq borclarını və mənəvi missiyalarını yerinə yetirdilər. Xüsusən cəbhə boyu bölgələrin din xadimlərini qeyd etmək lazımdır. Qəhrəman şəhidlərin dini ayinlərini, dəfnini yüksək səviyyədə həyata keçirən qazılar, səlahiyyətli nümayəndələr, imamlar gecə-gündüz şəhid ailələrinin yanında, onların mənəvi xidmətində oldular. Xalqın yenilməz gücünü və tarixi ədalətin təntənəsini təmin edən bu siyasi iradəyə görə biz, dindarlar dilindən və dinindən asılı olmayaraq ölkəmizin bütün vətəndaşlarına unudulmaz fəxarət anları yaşadan zəfərin müəllifinə, zat-i aləri İlham Əliyevə hədsiz minnətdarıq. Azərbaycan xalqı həqiqətən xoşbəxt xalqdır ki, onun taleyinə Ulu Öndər Heydər Əliyev kimi xilaskar lider, İlham Əliyev kimi müdrik dövlət xadimi, qalib sərkərdə və ölkəmizin birinci vitse-prezidenti Mehriban xanım Əliyevə kimi milli mənəvi dini dəyərlərimizin hamisi nəsib olmuşdur. Qafqaz Müsəlmanlar İdarəsinin sədri bildirib ki, qalib xalqın müzəffər sərkərdəsi, Qarabağın, Şuşanın fatihi, ədaləti bərpa edən xalq qəhrəmanı İlham Əliyev, Qarabağ Azərbaycandır şüarı ətrafında səfərbər olan Azərbaycan xalqının adını ucaltdı. Siyasi lider olaraq onun ən ülvi arzularını gerçəkləşdirərək öz adını tarixin sanlamələrinə həkk etdi. Şeyxülislam Allahşükür Paşazadə deyib ki, Qafqaz Müsəlmanları İdarəsi dini mərkəz olaraq ümumilli mənafi kəsb edən məsələlərdə, dövlətimiz üçün tali yüklü məqamlarda malik olduğu geniş beynəlxalq əlaqələrindən hər zaman dəyərli şəkildə istifadə edib. Vətən müharibəsinin ilk günlərindən Azərbaycan xalqına mənəvi dəstəyimizin ifadə olunduğu xalqa müraciətimizi bəyan etdik. Ardınca QMÜ ölkəmizdəki dini konfessiyaların rəhbərləri ilə birgə Azərbaycan prezidentinə unvanlı həmrəylik müraciətini imzaladı. Qafqaz Müsəlmanları İdarəsinin unvanına Vətən Savaşı günlərində dünyanın müxtəlif ölkələrindən daxil olan dəstək zəngləri, həmrəylik məktubları Azərbaycanın haqlı mübarizəsinə dayaq olub, informasiya cəbhəsində qələbəmizə töhfəsini verdi. Erməni tərəfinin işğalda olan ərazilərimizdə dini mənəvi irsimizə qarşı həyata keçirdiyi vandalizm aktlarının miqyas və mahiyyəti barədə məqamları dünya ictimaiyyətinin dini mərkəzlərin diqqətinə çatdırmaq QMÜ-nin son dövr fəaliyyətində prioritet istiqamətlərdən biridir. Məscidlərimizin dağıdılması,
həqarət olunması faktlarını, Xristiyan məbədlərin tarixi mənşəyinin saxtalaşdırılması kimi halları geniş dini ictimaiyyətə çatdırılması və erməni kilsə başçılarının Katolikoslar, 2. Qaragin və 1. Aramın məsuliyyətsiz bəyanat və din adına yaraşmayan hərəkətlərinə dair dini mərkəzləri məlumatlandırmaq, onların davranışlarının qınanılmasına dair nail olmaq üçün əlimizdən gələni əsirgəməmişik. Bildirilib ki, vətən müharibəsi şəhidlərinin dəfin və anım mərasimlərinin təşkil edilməsi, din xadimlərinin fəaliyyətinin koordinasiya olunması işlərlə bağlı müvafiq komissiya yaradılıb. Komissiyanın qərarı ilə dinindən asılı olmayaraq bütün vətən müharibəsi şəhidlərinin yaşadığı yer üzrə və ümumi şəhidlər məzarlığında dəfin və anım mərasimlərinin təşkilində din xadimlərinin fəal iştirakı təmin edilib. Din xadimlərinin cəbhə bölgələrinə çoxsaylı səfərləri təşkil edilib. Bu səfərlər zamanı Qafqaz Müsəlmanları İdarəsinin ayırdığı maliyyə vəsaitləri, toplanan iyanələr və din xadimlərinin şəxsi vəsaitləri hesabına alınmış ərzaq və qeyri-ərzaq malları, əsgərlərə lazım olan ləvazimatlar hərbiçilərə hədiyyə edilib. Daha sonra Azərbaycandakı dini konfessiyaların rəhbərləri və Qafqaz Müsəlmanları İdarəsinin Qazlar Şurasının üzvləri çıxış edərək qanlı 20 yanvar faciəsinin baş vermə səbəbləri və nəticələri barədə məlumat veriblər. Bildirilib ki, 20 yanvar hadisələri beynəlxalq hüquqa əsasən beynəlxalq cinayətlərin ən ağır növlərindən olan insanlıq əleyhinə cinayətdir. Beynəlxalq ictimaiyyət bu kimi faciələrə layiqli hüquqi qiymət verməlidir. Tədbirdə ölkəmizdəki müxtəlif dini konfessiyaların rəhbərlərinin adından 20 yanvar faciəsi ilə bağlı bəyanat oxunub. Video konfransda həmçinin Qazlar Şurasının yeni tərkibi də təsdiqlənib. Sonda vətən müharibəsi dövründə xüsusi fədakarlıq göstərən din xadimləri təltif ediliblər.